Əziz uşaqlar, biz bu gün sizinlə təvəllüdləri hesablayacaq. İndi isə keçək təvəllüdlərimizə. 1918-ci ildə anadan olan adamın 2020-də neçə yaşı var? Gəlin hesablayaq. 102 yaşı var. İndi isə 1958-ci ildə anadan olan adamın 2010-da neçə yaşı var? Hesablayırıq. Cavab 52 yaşı var. 52 yaşı var. 1933-cü ildə anadan olan adamın 2020-də neçə yaşı var? Cavab edir. 87 yaşı var. Əziz uşaqlar, bugün biz sizinlə təvəllüdləri hesabladıq. Əminəm ki, sizlər də mənim kimi təvəllüdləri hesablaya bilirsiniz. Sizlər evdə qalın, təhsildən geri qalmayın.